Birinci Qarabağ müharibəsində iştirak edən atasının döyüş xatirələri ilə böyüyən Taleh, İkinci Qarabağ müharibəsinin qəhrəmanına çevrildi. Taleh atasının getdiyi yol ilə addımlayırdı. Bu qəhrəmanlıq yolunun sonu isə onu ən uca məqama, şəhidlik zirvəsinə yüksəltdi. Döyüşlərə Salyanın Qaraçalı kəndindən qatılan igidimiz anası ilə sonuncu dəfə sentyabrın 30-u danışıb. Hər şeyin yaxşı olduğunu, heç bir problem olmadığını bildirib. Soruşdum, müharibədir bala, nətərdir vəziyyət, dedi, müharibə yoxdur. Öz-üzdən müğayət olun, burada heç nə yoxdur, narahat olun. Heç nə demədi bizə. Müharibənin ilk günündən döyüşlərə qatılan Taleh, Talış kəndinin işğaldan azad olunmasında xüsusi şücaət göstərib. Növbəti döyüşlərin birində isə ağır yaralanaraq şəhadətə yüksəlib. O bizim başımızı ucalardan uca elədi. Allah ona rəhmət eləsin. Adını Vətən müharibəsi səhifələrinə qızıl hərflərlə yazdırmağı bacaran igidimiz indi təkcə Qaraçala kəndinin yox, bütün el-obanın qəhrəman oğludur. Atası veterandır, döyüşdə olub. Yəni əmin oğlumdur, döyüşdə